nəfəs alamam, buralarda heç duramam. Senin kokunu özlettim. Vəfo, o neçə dəfə demişəm, mənim bacım burada adını yazma divarlara. Niyə üçün yazmışsan ki onu? Balıqdan adın yazmışam da, nömrəsini yazmamışam ki. Özəm, mən sənin bacının adını ürəyimə yazmışam. Daş divara yox. Sevirəm də balıqla. Vəsi, ətimizi çəkmə də. Mənim sizin rayona köçməyim bu sevgi idi. Aya, sana neçə dəfə demişəm. Əskəri gültərdi də, dayı, əskəri yoxdur. Bizim yerinə qayməyə bildin. Yəni, gedin də ədresi də yaz, cəmat bilsin hara gəlir də. Aloğlan, sən nə biləsən, sevgi nə deyir? Məşədə, aşkı memnun deyə də, qıymaz tatlı çoxdur də. Sana bir dənə ağır söz deyərdim var, ha. Bacıma görə demirəm, buy qalsın mənim içimdə. Qalsın, buy qalsın. Qalsın? Qalsın. Yaxşı. Hə, işlər nətə? Ala ki, yox, məlim, gəl. Necəsiniz? Yox, məlim, qayınlamız siz çox istəyir. Gəlin, çörək. Bəli, bəli. Çörək yək. Necə çıxıb? Şokda Suzan. Ala çıxıb. Bu nə tərə boy vurmaqda? Əsipalinlə boynu bura niyə yapışdırmısınız? Şipalin... Şipalin... Bir şey... Hə? Zəfa çox gözəl çay dəmləyir, kəkəlotinə, mixaçına, bir dəq, tez. Ə, çay vaxtı da? Bəs səbirli olan bir az. Hər siz üçün etmiyiz? Bəli. Vay, ya da üstümüz tez olub, bir dəq, özüm təmizləyəm. Oya! Nə qardın, Əzhər? Məlim, əsas o da ölüm bütün olmadı ki. Ananız namaz üstündə idi, yaxşı qutardıq. Bacıya da zəh gəldi, getdi bacı. Qiyas! Sümeyya! Ay, bal oğlan. Nə yerə? Xıravaqda baxanda bacın gəlir gözümün qabağına. Nə üçün ki? Mənim bacım mebel ustasıdır bəyə. Allah olan, bana söhbəti fırradma. Ya bu mebeli alacaqsan, ya da mən sənin bacımı xoşbaxt eləyə bilməyəcəm. Çatan kimi başladın? Yox, yox, mən dedim sənə. Aa, vəfa, xoşbaxtlı bəyəm kirəbaqdır, olur. Sən bilirsən, mən yetim oğlanam, mən kasib oğlanam. 5 ildir, mən pür yığa bilmirəm, sizə cehiz alın ki, gedim. Xoşbaxt olasın sənə. Bəyəndiyi kirabada bana, bana o kirabada dikinə qoysa sizin evinizdən böyüdür. Para soxacaqsan onu. Mən ona yer taparam, sən narahat olma. Bax, yenə deyirəm. Ya bu mebelə alırsan, qoysan altımıza, ayağımızı yerdən götürürük. Ya da mən sənin bacımı xoşbaxt eləyəməyəcəm. Mən götürürüm. Baba, ha! Yaxşı, diyo! Bir dəqiqə, diyo. Özün bilərsən. Gəlmə dalımca. Necəsiz? Sağ ol, qorun. Salam, əleyki, axsaqa. Hə, əleyki, salam. Təzə videoza çıxmayıb ki? Yox, nə video? Ha, heç. İki nəfəri sındırıb təhqir edirlər, öyrə bilməyəcəm. Siz görmüşsün? Yox, elə biz də eşitdik. Ha, bayaqdan aradasan, səni gözləyirəm. Götür bunu. Ha, bilmədin nədir? Ha, o şey də... Maşa Medvi. Dünən baxmışam, qırğın deyə. Həəə. Baxandan sonra verərsən Kərəmə, Kərəmin növbəsində. Bunlar iyi olmaz. Mahnılardır, toy mahnı. Hə, bu dəqiqə elə mahnı havasında yox. Hə, necə oldu? Xala deyini doldura bildiz? Harada deyir xala deyini doldurayım? İş var, zəifçilikdir. Bura gələnlər hamısı xala deyini doldurmaq üçün gəlirlər. Düzdür, bu qədər adam var, burada iş tutmək ola. Hə, bu bedvaxta bax. Arıq adamlara iş vermirlər deyə, oxdanla gəzir. Aa, adam bu əriq imiş ya, qıfqa qoyub, ha. Yazıq, yazıq. Bir dənə maşın gələn kimi, hamısı cümur maşın. Maşın gəlir. Aa, otur onu. Bu söhbət eləyirəm. Ara qaçırsın. Ara qaçırsın.
gedirdi də qul pazarına. Soruşsun deyəcək ki, hər şeyi bacarır. Osaqan, sən özün nə üçün yaxınlaşmışsan ki maşınlara? Ehtiyacın yoxdur. Mən hər maşına qaçmıram. Mən maşını görəndə bilirəm ki, o çörəkli maşındır. Yoxsa yox. Eşitdin ola, peşəkarlığa bana təcrübədir. Mən xalanı gəzdirəm. Doğma xalavızı? Nə doğma xalavızı, ala? Eşitməmişsiniz? Nəyi? Arada bir dənə xala gəlir. Bir qulu aparır. On həyatı çör olur. O iddada. Bilirsiniz, mən burada nələr görmüşəm. Düz 25 il bundan qaba yaxşı deyil. Skoru çağıraq. Eşidirsiniz? Eşidirsiniz? Nəyi? Çay tələr sesini. Çay yırtıram. O vaxt xala gələndə də çay tələr belə sənə ses eləmişdi. Eşidmirsiniz? Eşitdim, ana ha. Elə bir oxuyurlar, Rusça oxuyurlar. O vaxta qala gələndə buludlar belə bir yerə yığışmışdı. Gecə üst-üstə düşüb ya. Sənə dedim, çalış sol ayağın üstünə çox basma. Gün ərzində mümkün qədər az gəz. Ay doktor, başına dönüm, az gəz nədir? Bu gəzməyəndə darıxırıq biraz gəzəyəndir, dağdır, bağdır. Ay qardaş, başa düşürəndə gəzəyəndir. Sözüm odur ki, üstünə düşməsəz, xanım ömrü boyu qucaqlarda qalacaq. Məndən demək.
Gəlin, gəlin. Təmiz olsun, da bulaşmasın. Xala. Hay. Üzr istəyirəm, söz soruşum, qardaş yani. Padura qovuz var. Var. İçəridə gözləyir bizi. Nə padura, ha? Nə padura qovuz? Ha? Zamanın bacımın nişanı üstəyirsən. Mən sənə görə soruşuram da, səndən narahatam. Mən dilim yoxdur, özümü soruşa bilmirəm, ha? Gözümün içində kimi, yalan var. Gözümün içində mən... Adınız nədir? Adımız, mənimki Baloğlandır, bunda üzr istəyirəm, vəfat. Mənim də adım Əfsanədir. Bilirsiniz uşaqlarım, mənim ərim mənə xəyanət eləyir. Sizi bura ona görə çağırmışam ki... Siz də ondan əvvəl çıxasınız. Avazın çıxmaq olur. Uşaqlar, bir də ciddi olun da. Mən çox fikirləşdim. Baxdım, başqa yolum yoxdur. Sizin haqqınızda da maraqlandım. Belə başa düşdüm ki, bunu ancaq siz eləyə bilərsiniz. Nəyi? Mən istəyirəm ki, düşəsiz mənim əlimin dalıca izləyəsiz. Hara gedir, neynir, onu tutan kimi zəh vurasınız mənə, gəlib çıxıram üstünə. Kimin üstünə? Ərimin də. Yoxsa mən ona heç vaxt heç nəyə sübut eləyə bilməyəcəmi? Mənim ərim bilirsiniz necə adamdır. Necə? Abala, bu nə quluşdur sağlıyorsan? Belə də quluşma olar, ha? Əfsana, deyirəm ki, ekmək belləri yığ bitirin, amma deyir ki, belim ağrıyır, quluncum var. Az mənim pulum var, gedim, fəylə tutam, gətirəm, bitirə yığdıram. Sizin işinizdə, get işinlə məşğul ol. Tez elə, yeri! Tez elə! Əfsana, ha, dədəmə qurban olam, Allahım yoxsa sən səhv başa düşürsən, ha? Bu da keçən dəfək idi öyrə. Gəldim, oldum, qıranına tutdum, dedin ki, sizin nəfəs verirəm. Bax, belə, onun neçə dəfə tutmuşam. Amma nə olsun, boynuna qoya bilməmişəm ki. Odur ki, mən onu konkretna iş başında tutmalıyam. Başa düşdünüz? Başa düşməyinə düşdüyü, biz siz o qul bazarına gəlib fəhlələri aparan xalalardan dövürsün? Yox. Bir dəqiqə deyim. Bilirsiniz necədir? Açıq, biz sizə kömək eləmək istəyərdik, amma biz bunu bacarmırıq axı. Bizim bacardığımız bilirsiniz nədir, nə? Fəhləçilik. 5 manat, nə bilim, 3 manat da belə. Mən deyirəm, yaratmərik də sizi, tütəllər bizi, sizin də ailə bizdə söz-söhbət olar da. Vallahi sizdən nə gizlədim, bu vəfa mənim bacımla nişanlıdır. 5 ildir, təsəbbür edirsiniz, 5 ildir nişanlıdır. Bilirsiniz, niyə evlənə bilmirlər? Bacım, mən cəhiz ala bilmirəm. Mən ürəyində ata əvəziyyəm var. Alındıra bilmirəm. Bakıya da gəldik, bəlkə iş tapayım. O da olmadı. Nə mümkün, mənim qardaş başıma, nə qardaşlar var, ha? Bizi bağışdım da. Durada, dur, gedək. Çox sağ olun. Sizə necə cəhiz lazımdır ki? Siz əziyyət çəkməyin, cəhiz deyə də belə böyük bir şey lazım deyil, kiravat aldı bir az. Bir dəqiqə, deyən, Baloğla, o evdə mən yaşayacağım, sən yaşamayacaqsan. Deməli, belə qalar. 3 dəst, Madonna xalça, yorğan döşək, servan, bagema güldan, krustal baza, 4 dəst mütəkkə, 12 əkdəm. Çox üzr istəyirəm. Sənin bu siyahıma görə sənin toyu 5 ildə qaldı, bilir miyim? Bax, o çivikdə oturduğumuz oran olsa yaxşı olabı. Bu, bax, pərdə tüldən, kristodan, divandan. Bəlkəm elə üstündə mənə də götürəsiniz. Yox, o, xala, sizin əriviz var. Cəhiz söhbəti asan söhbətdir. Siz mənim dediyimi eləyin. Ondan sonra nə cəhiz lazımdır, əfsanə cəhiz alacaq sizə. Hələli bunu götürün, gedin hazırlaşın. Mən sizə zəng eləyəndə izləməyə başlayarsın. Müftəni ver, de müftəni boş da. Baloğlan, bu necə maşındır? Qaz ver. Bu nədir, ruh səndə, müftə məndə, tormuz məndə. Bu hara kim sürəcəyəm bunu?
Bəs neyin ya, pulu dağda? 1000 manat verdik, bunu aldıq, ha? 500 manat mebellərə pek verməyəcəyik. Bacımı yığım, xəbər verin də, ha? Bacı, necəsən, bacı? Sağ ol, bal oğlan. Sən necəsən? Şeydi. Cehiz işinə neylədi? Sənin qardaşın ölüb bayan ki, ya. Sənin cehizlərin olmaz. Qardaşın indi gedir, mebeli beyin verər. 2-3 günə də qazəllüçün dalını dolduracam hamısını mebeldən. Gətirib töşəcəyim həyata. Qoy, hamısı yonsun töşəcəyim. 10 şilə. Hadi, doğrudan deyirsən. Hadi, nə yaxşı. Qoy bir də mikrofona söz. Hadi, yaxşı. Aşkım. Hə, aşkım. Bir dənə cehizlər seçmişim. Gözləyir, gözləyir. Bir dənə kravat seçmişim. Kravat danışır, aşkım. Deyir, yat, durma. Bir dəqiqə gözləsən. Kardeşimdir. Hə. Kiravatı, miravatı, bəlkə ərarvat yığıb, ayrıca don çözsən, ha? Mən onu kardeşimə də qayıb döyürüm. Bir dənə dua elə keçəm, 5 ildir mənim bacımın nişanlısı olmasaydım. Sənə bu dəqiqə bir dənə söz deyərdim, çırıb keçərdim səni. Burası mən qalsın mənim içimdə, ibi yox. Amma deyəcəm, ha? Aşkım. Hə, aşkım. Axşam baloqlan yatsın, yığım rahat danışarız. Yaxşı, aşkım. Yığaca, yığaca, səni yığaca. Yaxşı, aşkım. Yox. Aydın mübarək. Çox sağ ol. Ay, Dürna. Ha. Yenə də deyir, almışam cihizləri. Qızı alıb deyir, 2-3 günə gətirib həyata tökəcək. Sən də ona inanırsan. 5 ildir nişanlısan. Zah, biz bir sinifdə oxumuşuq. Mən sənin üstündən 5 qarını da qovmuşam. Şey, yox, Vəfanın əmisi rəhmətə gedib. Biz onun elini gözləyirik. Hmm. Ay, Telli. Deyirəm, tay sizin münasibinizdə də bir sağ adam qalmadı ki. Telli, deyirəm, bu bu de çəhtər, sən də özvə bir cəvə toxmadın ki, gedəsən ərəm. Az, sən bizdən narahat olma. Qoy qardaşımla durnağat oyun eləyək, ondan sonra mən də biri taparım. Taparsan, taparsan. Sən topana qədər, mən bir 5 qorin də doğarım. Hmm, doğarsan. Sən deyəsən, futbol komandası düzəldirsən. Belə maşın sürürlər hala, yandıracaqsan bak oyuncu. Saçdırma da məni, baloqlan, yax. Ama yax, kustanı başsın, ha, keç. Mənim bacımın baxdına, çıxana bak, onunla yanıyam. Bəyənmirsən de mənə, hə? Yox, bəyənmirəm. Afsananın evinə gedəndə birinci gün, onun padrugasına belə, altdan baxır, ne belə qızıl dikim, pırtıyıb çıxmışdı. Bunu mən səni gönlədim, ben onunla, səni gönlədim. Nəyimə qoz eləm, tala, nəyimə qoz eləm, haram olsunlar qalmış. Kişiyə, bunu ver Salam Məliki, biz bu kravatı aldık. Bunu bükün, biz bir tane başka şeylere de bakalım. Aa, salam Məliki. Siz o... Aya! Ha, gene sizsiniz. Ha, ne istiyorsunuz benden ha? Çok özür dilerim. Aya! Anne değilimsiniz alan mısınız hem benden? Gel, gel, burada siz değil mi? Sağ ay. Ne oldu kurban olan olsun? Yaşıyor narat oldu. O ayağı cipsdaydı biz yalanda. Buraya gel. Ha. Hoş geldin. Buraya gel ha. Buraya gel. Şuraya başında. Benim narahat olmayın, benim yerim rahattı. Koltuk tuş başında tez hele. Şuraya. Benim sen şahırı. Ne kesin de çatı kıçacak. Buraya gel ha. Buraya gel. Buraya gel ha. Ha, koltuklar. Evimi çıldırınız bastı. İndi de mebel salonumu dağıdırsa ha? Ha? Bəli, biz bilmediye burası sindi. Burası da sizindi. Ne farkı var ha? Ne farkı var? Hemen sizi bağışlamıştım. Siz ölersiniz indiden sonra size, size bir zulüm vereceğim. Bir zulüm vereceğim. Çok özür istiyorum. Haracay burası polise. Gördün eylədim, ha? Gördün eylədim, ben sürürdüm, ne gelir kimdi, ha? Ne eylədim, ben eylədim, tamam, sen dedim ki, ben sürürüm, sen beni çaşırdın orada. Çok, evde sensin. Oturma bir durumda. Ha, tez geç. O iki tane usta var İda, onları da götürüp gelirim. Ha. Gelin gör. Ha, buraya gel. Buraya gel. Küçük, buraya gel. Arvadımın yanında bu kızın hakkında bir kelime söz diyesiniz. Ay, sakın. O ev oldu. Başınızı oynatsın ama sizin başınızı. Tamam, başınızı. Tamam, başınızı. Hanım,
Ha, götürə bax, xəstəxanaya. Bəs maşını neyin? Hə, bunu da apar evimizdə tutla. Deyirəm, çıxar! Qardaş, siz mənim həyatımı xilas elədiniz. Heç bilmirəm, xəcalət bizə necə çıxacaq, Boş şeydir, borclu borcunun sağlığını istəyir. Mənə belə dedi. Deyəsən, başa düşübə onu izlətdirdiyimi. Mətiş, mən neyəcəm, Mətiş? Ay, qız, özünü üzmə. Mənə bax, qabaqdan gəlmişdi elə. Qoy özünə həyəsizliğa. Necə həyəsizliq eləyim mən? Basın kimi, az oxşuda mənim özümə. Əfsanə, getdin. Ay, Nədir? Gəl, yaxşı gəldi. Yolda hər şey boynunu aldıram. Nə boyunlarını aldılar? Başa düşmürəm. Sən mənə inanarsan, yoxsa bu itin ağzından çıxanlara, hə? Mənim kimi namuslu qadına şər atırlar. Ol! Oy, ara bu nə? Mənim haqqımda nə danışmışsın, Zeynəb? Artıq əksin! Üzr istəyirəm, axırıncı söz nədir, düz eşitmədim? Təmiz batdı. Bu neçədir? Bir. Bir eşitdim. Hapşo, çox özür dilerim. Bizdə heç nə yoxdur. Bir dənə oturaq, bir dənə danışaq. Bir dəqiqə. Hə, Mətiş. İki dənə banan götürərsən, onu əzərsən. Sonra ona 500 milli süt qatırsan. Dödü, arvadın nəyini burada. Özür dilerim, sonra şəhər qanqara şey olmazdı. Bir dəqiqə də. Deyir bir dəqiqə gör. Mətiş, indi əyağımda işim var, sonra danışarıq da, yaxşı? İndi bırax. Buyur. Elə bir içində nəsə qırıldı ya. Bara bax, mən şəratım axlarına bax. Ay, əfsanə. Sən niyə özün əl qatmışsın? Mən bunları bağışlamışdım, ev uçurdan da. İndi də gəldilər, girdilər maşınla mebel tükanıma. O tükan təhcə sənindir də, hə, qiyas. Mənim adiyyatım yoxdur da, biz ər-arvat da ölüyü də. Demək, sən nəyə varsa, hamısı sənin özümündür də, mənim heç dəhlim yoxdur. Dədənə qurban olum, əfsanə, əlbəttə bizimdir. Sən narahat olmayın, mən bilirəm bunlarla nə verəcəm. Bunları aparıb salırsan o zibil elədikləri evin içinə, qapını da daldan qıfırından bağlayırsan. Bütün suru materialları da alıb tökürəm ora. Onlara it kimi gündə üç dəfə bir istəkan su, bir pasada çörək verirsən. Remont eləyi qutarmayınca, evdə də şey buraxmırsan, əfsanə. Sən niyə özün baxmırsan ki, atırsan mənə boynuma? Mənim şeydir, bir həftəliyi işlə əlaqəli rayona getməliyəm. Səndən başqa heç kimi etibar eləyəm mənəm. Hə, Sırafil, nə danışırsan, hə? Yaxşı, yaxşı, gəlinəm. Nə olub ki? Heç nə, işdə bir balaca problem var. Nə isə, apar bunları salı, evə qoy, canları çıxsın işləsinlər. Mən getdim, işim var. Aydindir. Hər şey su kimi aydindir. Belə çıxır ki, bu qiyas sənin ərivizdir, hə? Çox sağ olun, çox saf idiniz. Sağ olun. Əfsanə xala, xala sənin anundur. Olsun. Onlar biz gedək remontumuza başlayaq. Nə remont, hə? Bəl izləmək. Sən bir dəqiqə deyəm, izləmək məsələsi bizdir deyil. Biz sizinlə iş birliyini bitiririk. Biz kasıbıyız, amma safıyız. Bizim 5 manatimiz olub, amma alnımız həmişə açıq olub. Hamının alnı açıqdır, amma mən tutan tütdü mənə, hansı mənada dedim onu. Hələ gələ, getdik. Sonra peşman olmayaqsınız. Nə üçün ki peşman olmalıyıq ki? Biraz pülümüz var ona görə. Dəqiq. 50-50-yə dosta zəng, milyoncu şövəsi oynayır da bizdən. İçimi tökmüşsünüz, deyəm. Balıqla, mən çox pisəm. Nəyini, mən ya yaxşı ya. Bu torpaq sıxır mən ya. Qabırqaları boğulur. Dartır, torpaq. Bələ,
Müəllim. Bizim bir dərə başımızı saxlamaq, siz bu ilə nə demək istəyirsiniz? Deyəcəm indi. Yaz, Məlim. Çox xoş edir. Biz yazıq adamlarıq. Biz bu pazarında fəhlətçil yəliyib ailə saxlayırıq. Beş olmasa xanımımızı göndərin də, utanırıq. Düz eyirsən, Qiyas. Bunları bu da azdır. Bibi qurban çişələr. Çişələr? Mən yerə yüzü istəyirəm. Sizə gəlmir axı. Uşaqa niyə məcbur eləyirsiniz axı? Balacı, hansı qaşığa çiş eləmək istəyir? Hansı nə? Anan. Bunun? Anan! Allah saqlasın, uşağın zövqünə bax. Bilir də, bilir. Qaqaş, bu qarşıq elə, bu qarşıq elə. Balaca. Mənə deyirsən qarşıq elə, mən səni qaynıram, bada. Mən sənə qarşıq dedim, sən bana qarşıq elə. Elə, bu rəhlən elə. Uşaq seçsin. Qaqaş, bu qarşıqa, bu qarşıqa, qaqaş. Mən seçmədim, bu seçsin. Ay, qaqaş. Ay, qaqaş. Xala. Başa düşdüm. Bu, uşağı bizə tapa bilərsiniz? Uşağı tapmaq problem deyil. Siz deyin görüm, ərim izləyirsiniz ya yox? O bizim gözümüz işte, o problem deyil ki o. Bir tane polisi söz soruşayım sizden, ben üzür istəyirəm bayağı da artık şeyler danıştım. Bu video yayılmayıb da ha, hala? Yox, yayılmayıb. Ama dediğimi eləməsəz, yayıla bilər. Yayılmayıbsa, ben sizden necədir bu? Oradan gəlib çıxım, ha? Yasin maşını. Ha, sən necə adamsan? Bu çox lazım idi bizə. Öldüm ey məni. Ürəyim partladı. Onun mebel salonuna girəndə fikirləşərdim. Kişi maşını tanıyır da, gizlənməli idi də. O boyda şəhərdə bir dənə adam qalmadı da, hə? Biz güdməliyik də minobları. Sən indi ağıllısan ha, Vəfa. Ağıllısan amma. Hələ xala bizə nə dedi? Demədi ki, onu bizdən başqa heç kim görməyib qızı. Necə görməyib? Bu atası anası da bunu görməyib. Bu nə fikirləşdin ha? Allah sana yazarım. Hani indi fikirleşti ki hani kızın otosu da gözü tanıyabilir ha. Vay da da yazık. Ana sür, ben... sür çıktı, çıktı ya sür. Bana bak, bana bak. Mələkəv, sanaqlar necəsiz? Təəssüflər olsun, ərivizi güddük, tüddük. Qızla oteldədir. Elmə. Niyə? Sən mənim əvvəlki kimi maraqlanmırsan. Sana qurban olaram, nə tər maraqlanmıram ya? Maraqlanmırsan da. Yanımdayam da. Azdı. Azdı? Haş 002 maşının yiyəsi hansı otaqdadır? Am maşın nə problemdir ki? Birini alıram, sürürsəm də. Nə vaxtı? Nə vaxt istəsən? Bugün. Bugün? Olsun elə bugün. Bəlkə bu gecə burada qala. Yox, ey kuzum. Arvadımdan qaçıb rayona gedirik. Orada qəşək çətincə olarım. Məlumə apardım, çürtdüm. Dedim, xalalıdır, qonaqdır. Gəlim, əl üstü bir dəyim, çıxım yedim. Bu şamlar nədir? Şamlar? Şamlar?
Ha. Biz xaloğlu ilə uşaqlıqdan tək qalan kimi şam yandırıb ruh çağırırıq. Da bu güllər nə də? Gül də sərmiş ya. Gülü kaprizli ruhlara görə səpmişik. Hər ruh öz xoşu ilə gəlmir, o ayağın altına gül səpirik. Meyvələr bu, görsünüz meyvə, şampan, hamısı o ruhu bura çağırmağa görədir ya. Uşaqlıq nə də? Uşaqlıq? Uşaqlıqdır, hə. Yəqin xaloğlu kətdən atla gəlib. Bak, dilimin ucundaydı, mən onu demək istəyirdim. Fikirləşdim ki, inanmazsın. Amma yəqin atı görməmiş olmazsınız, bu otelin qabağında olun. Xaloğlu, atı otelin qabağında saxladın. Nə atı? Sən basmaq təbii. Hı, gördüm atı. Qapının ağzındaydı. Eşdirsən, sən biraz ağzı boşsan. Buradakı söhbət aramızda qalsın, ha? Arxayın olun, kişi kimi söz verirəm ki, bu söhbət aramızda qalacaq. Xiyar. Ha? Yəni, narahat olmağa bir səbəb yoxdur. Xəstələrin hamısını biz sağaldırıq, belə xəstələr bizə tez-tez gəlir. Narahat olmayın, hər şey yerində olacaq, hər şey qaydasında olacaq. Ay doktor, sənin başına dönüm. Mənim əsas məsələ maraqlandırır. Bu özü odurub-durub, gelinib soyuna biləcək. Hə, narahat ol. Bir həftədən sonra gələrsiniz, mən qipsə açaram. Yəni, çox da ciddi bir şey yoxdur, apara bilərsiniz. Amma... Amma... Baxın, ha, biraz ehtiyatlı ol. Qiyas müəllim. Hə, Sırafir. Bəyək sizi düşürdəndən sonra hiss elədim ki, Əfsanə xanım bizi güdür. Hə. Ona görə dostumla plan qurdu. Getdi otelə. Hə. Düzü, Əfsanə xanım gəlib bizi tutanda biraz biabırçılıq oldu. Amma mən sizə görə hər şeyə hazıram. Qalan sənlik deyil, sən işinlə məşğul. Hə. Yaman qutardım, ha, bu söhbətdən. Buyurun, nə lazım idi? Canınıza azar nə lazım idi? Əfsanə xala sizsiniz. Bu bizim tanıdığımız xiyar deyil üzündəki. Bunu nə üçün vurmuşsunuz ki, tanımasınlar, hə? Bir dəqiqə deyən, xala, iş başında tutduz. İndi bizim pulumuzu verin, biz gedək cehiz danışaq. Nə cehizə, nə cehiz, hə? Adamın dalına düşəndə bilmirsiniz ki, kimin dalına düşmüşsünüz, hə? Bir dəqiqə, boşlayın, siz demədiniz ki, mənim əlimin maşını deyil. Piri vermək istəmirsiniz, fırladırsınız. Allah sizi biabır eləsin, biabır oldum, mən biabır oldum. Nə üçün ki? Niyə biabır oldunuz ki? Kişi ilə tutdum. Ərimizi? Yox, ərimin şoförünü. Heç demə, ərimin maşının içində şofer olubdu. Abi, güdəndə bir adamın dalına baxın, qabağına baxın. Eşdirsiniz, bu şoferin ağzında söz duran deyil. Allah eləməsin ki, Qiyas bu söhbətdə bilsin. Bilsə, sizin videonuzu qoyacam YouTube-a. Məndən demək. Xala. Ay, xala. Xala, xala. Xala sizin anoğuzdur. Ay, şey, xala. Xala, xala. Bir dəqiqə, gözük. Bir dəqiqə. Video, sən nə cəb tiz gəldin? Bax, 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 bax. Ev yığışdıran olub məndən ötürü. Sən nə vaxtdan mən izləyən olubsan, ha? Bu da təzə çıxdı. Çatdırdılar uzi.
Ha niye hansısa İsrafil Mazen gelip demeli ki? Qiyas müəllim, arvadınız sizi izləyir. Mənim arvadımın başqa işi yox da. Az nədənsə də şübhələnirsənsə də gəl özümdən soruş, mən hansını axım deyim də nədir nədir? Ha, soruşmağın nə mənası var ki? O sənə bir bahane tapıb çıxırsan da vəziyyətdən. Nə bəhanə, bəhanə düşünsən, neysə, nə bəhanə? Deməli, bu günlər ərzində sən elə başa düşürsən ki, mən işçilərimlə düşdüyüm vəziyyətdə sana verdiyim o cavablar bəhanədir? Mən bilirəm, niyə belə eləyirsən. Bizim uşağımız umuruna görə belə eləyirsən. Bəs yaxşısən sən, bəs də. Uşağımız olur, uşağımız olur. Dayan görüm, ha. Sən canım, bunları sənin beyninə mətiş doldurur. Nə mətiş? Mətişi bu söhbətə nə dəxli var? Mətişi bu söhbətə qatma. Ha, sən elə mətişi qoru. Belə mətişi qoruduğun kimi ailəni qoru da sən. Hansı onun gözü götürmür də bizi. Başa düşürsən, o bizi bədbaxt eləyəcək, bədbaxt! Ondan öyük götürürsən, ha? Allah. Az mətiş yaxşı arvad olsaydı əri saxlayardı, bana bunu. Az mətiş kimdir ki, bizim ailənin işinə qarışır? Hani onun nömrəsi, ver görməz telefonu qıma. Eləmə, hani? Eləmə. Mətişin işin olmasın. Deməli, bu 10 il ərzində əfsanə, mən sənə inandıramadım da sevgimi, ha? İnandıramadın? Yox, inandıra bilmədim, Qiyas. Sən mənə ən azı sevsəydin, heç olmasa bilərdin ki, bugün nə günüdür. Onu bilməyə nə var ki, bu günləri sənin rəhmətlik əminin ölümünün 10-cu il dönümüdür. Qiyas. Haycan. Nə əmi? Bugün bizim tanış olmamızın 10-cu il dönümüdür. Həyət onu. Bak, dədənə qurban olum. Ay, yasda tanış olmadıq mı? Ay, yadından çıxıb əminin yasında ofisiant işləyirdin. Hmm, yadımdadır. Ofisiant işləyirdin. Yadındadır, əhsani. Padımızdan yanından keçəndə doğğanı üstünə dağıttım. Yadımdadır. Mən də sənin doğğanını söydüm. Hə. Hmm. Heç nə. 10 illiyimizdə beləcə fırlatdın keçdi də, əli boş. Həmən o baxdığımız evə almışsan, Qiyas? Gördün, o belə də düşündəsiz də öyle. Can! Əfsanə, ay Əfsanə, qulaq as, bəlkə sən də giyiləsən mənlə rayını, ha? Oradan deyirsən? Hə. Bəs mən fəhlələrin başının üstündə deyəm malıyam axı. Sən narahat olma. Mən onların gözünün odunu elə almışam ki, onların üstündə durmağa ehtiyac yox. Gəl, gedək, xəyələ. Sənin də biraz başın açılsın bana, başını dur. Mən burada uzara bir iki dənə görüşüm var. Ondan sonra boş qulaq. 100%. Aparsan məni. Aparım. Onda bir dən Mətişə zəng eləyim. Deyim ki, bir həftəlik burada olmayacaq da. Mətişə nəyə zəng eləyirsən? Bir dəqiqə. Əvvəl axı, Mətiş bizim ailəmizi dağıtma, səl çəkəm. Hə, dağılıqla. Dur, zəng eləyirsən. Mən o hadisəyə görə yenə üzr istəmək üçün yığmışdım. Lazım deyil üzr istəmək. İzləmək də lazım deyil. Ərim məni sevir, mənə xəyanət eləmir. Rayona da mənlə gedəcək. Ha, hələ, dayı izləmək lazım deyil. Yox, lazım deyil. Pul verəcəyim padruqamı ondan götürərsiniz, cehizimizi alarsınız. Allah sizi də xoşbəxt eləsin. Çox sağ olun, Allah sizi də xoşbəxt eləsin. Birinci nə qədər sevindim mən. Çox sağ olun. Hamısı, hamısı olacaq aşkım. Nəyi? Deyil. Yo, indidir. Anında deyərsən, yaxşı aşkım. Yığacam. Sağ ol. Alın, məfəl! Şəl, tıxəbə! Xala zəng eləmişdi. Deyir, ərim mənə xəyanət elə bir, məni Allah bir. Gəlin, siz pulinizi verəyim, gedin cəhizi uzayalım. Sən heç üçün sevinmirsən ki? Ağlayırsan, sevincdən ağlayırsan.
Dur da balığa. Dur da üstümden. Dur sevir. Niye de sevinmişem, bilmişem. Ne sevin? Gayrim diye zaten daha iyi zaten daha iyi zaten. Bala oğlan, plan değişti. Erim beni ağladır. Sıçan bir şey oynuyorsunuz biz ne? Ne sıçan bir şey? Diyelim telefonda mesaj tutmuşam. Kıza yazıp ki arvadım da benden gelecek. Sen git hemşin gittiğimiz yere. Ben akşamına arvadı içirdim geleceğim yanına. Planımız belədi. Siz de güdersiz kızın maşının hara gitti gelirsiniz dağlayıca. Sabah tezden rayona çıkmalıyım. Başına dönüm sen. Aç mısın? He. Bəyək yemedin mi? Dağın havasıdır da başına dönüm. Dağın havası adam acdırır. Dayan görün bircə dəqiqə, bircə dəqiqə. Ne o quraş gedən etərsə? Ne? Ne danışırsın Qiyas? Yaxşı olasan, yaxşıyam. O yolun qırağındakı kafeni yenə sən işlədirsən də. Həmişə mən oturduğum kafeni deyirəm də ona bu. Batırmam sənə kafeni. Başımın tacı ilə gəlirəm ha. Ay səni dalı boş verdirə. Yaxşı başa düşdüm. Saxlayaram. Həyatım. Ay, can. Biraz dözür ayrılsa. Yaxşı? Hey, yes.
Mən nələrə dözmüşəm. Bu nədir ki? Hala bunu götür. Ged otelə. Amma bura bax, az iç. Sən mənə ayıq lazımsın. Arvaq şübhələnməmiş, mən gedim. Gecə gəlir sənə qəzəl bulacaq. Acam da bir dənə bir şişlülər, nəsə bir yey də, gəzən bir amma. Yox, nə baş sinimi alacaqım sənə, da pirin var mənim. Yəni, ücüz-mücüz, nəsə tapın. Görüb. Aha, da nə görmüşəm? Hə. Renzo mağazasında mən burada qardaş. Gördüm, görüb. Vay, davar, vay. Vay. Məlik, niş ölçün. Bu şurada? Məlik. Kızım, kömür girib qulağımı. Mə tanımadınız. Bu, sən nə gəlsən ha burada? Bilirsiniz, neçə gəldiyini? Bu divardan qalmışıq belə, bilmirik, əbə övrər, yoxsa emulsiya. Emulsiya? Emulsiya, hə, yaxşı. Yaxşı, oldu. Bu nə ya? Sən nə üçün gəldin ki? Hə? Mən düşdüm mədəni insanlar kimi soruşdum müəllimdən ki, əbəy yoxsa emülsiya? Müəllim də dedi ki, mədəni şöhrətə dedi emülsiya. Sən nə üçün gəldin ki? Nə emülsiya? Emülsiya vaxtıdır. Çox üzücü istəyirəm mənim bir də. Bu bir az tipoidi, bir az yoxa çox tipoidi. Bir də zövqi yoxdur. Bütün evlərə əbəy verir. Əbəy, əbəy, əbəy. Sonra da külümüzü kesir. Bir dəqiqə tanım, görürüm ha? Ay, Qiyas. Mən sizi Bakıda qoyub gəlmişsin ha? Qiyas, əsəbləşmə də. Burada nə gəlsiniz ha? Ay, Qiyas, sən Allah. Ay, gidib dəfə rayona çıxır. Niyə əsəbləşirsən? Sən Allah əsəbləşmə. Siz bizim istirahətimizə niyə zibil eləyirsiniz? Sən Allah əsəbləşmə, keç otur. Bulsa tarfası ki var, hansı döşükdən desən çıxar. Çıxın bayra, basın bayra! Bana kızı içirdi ya lan. Bas da gaz adam. Kimden ya? Başına bak. Gel ha. Ay olup kızıl üzü firuze, ay olup gedin deyin horuze, ay olup bu seher banlamasın, ay olup yar gelecektir bize. Ay Telli, görəsən bu dəfə keyzin pulini düzəldə biləcəklər. Kənddə də bir abur olmuşam. Gələn lağa qoyur, gedən lağa qoyur. Hamı deyir, nə oldu? Bəs bu dəfə kim öldü? Ay Durna, təki dərdin cehiz dərdi olsun. Bilirsən ki, axır əvvəl ərə gedəcəksən. Adam da var ki, cehizi də var, Fariz. Qardaşımsan, nə mənim sıxa bax, evi dəyib gəlməyəm. Mən narahat olmadım.
qızı da içirdi. Xalaya nə cavab verəcək ya? Özün cavab verərsən. Ya mən cavab verməliyəm, bala oğlan. Başımıza bala. Gələnlər. Bala, məsuliyyətdən qaçırsan indi. Ha, qaçıram. Qaçı? Nə məsuliyyəti? Yoxdur məsuliyyət, ha? Yox, yoxdur. Yaxşı, yaxşı. İndi məsələ deyirəm. Əgər bacıma da baxmayacam ha. Məni tutsələr, səni tutdurməsəm, nə keçir? Tutdur, bala oğlan, tutdur. Görəcəksən. Bala oğlan, sən necə adamsan? Mən səni gezdən ömür. Gezinə. Mən sənə nə dəyəm? Qəni döylə. Hovəyəm, mən vözlük, ha? Yaxşı, sənə bir dənə ağır söz deyərdim. Dua ilə ki, çöldəyik. Bir də qurban ol bacıma. Bu söz hələlik qalsın mənim içimdə. Amma sənə deyəcəyim. O qalsın içində hələ. Qalsın, ha? Qalsın. Qardaş, maşın hazırdır, götürə bilərsin. Parpes yerində, təkər də üstündə. Ha, yaxşı, yaxşı. Baxar indi. Bu nə ki, ya? Masa var, ha? Mənə gülürdü, ha? Mən gəldim otelə, ərəblər doluşub, burada yer yoxdur. Siz getdiyiniz otelin yerindənən oraya gəlim. Uğraş oğlu! Dolta, ha? Daldıysa, ha? Çıxın burada! Hala bilir, vay da, hala bir dana tabi çıxarayadan dörtta bilmişsin adayı. Gör, mən bacımı kime veririm, hala. Çıxın, gülürüm. Ali Afsana xalan. Xalan ondur. Kızım başımı bırakın. Siz biz izleyin. Hala biz, sizi de izleyebilmeliyiz. Bizim başımıza iş gelip, başımıza yok, bir dana da üzül istiyorum dalımıza. Nə olub dalınıza? Sütürlər vardı, üçün də kliy. Yapışım qalım dalınıza. Bir dənə dalınıza da yer yeləyəmişsi. Çıxarda bilmirsən indi, ha? İndi tamam, indi çöl. Yemirəm də, çöl. Çıxar. Çöl indi çöl. Hadi ayıl da, biraz ayıl da. Əfsanə başlayır. Ay, mama öldüm. Əfsanə, bir balalmış ad, cökədir. Sən az sən oldu, ha? Sancı doğruyur məni. Sancı nə də, ha? Ay, mama öldüm. Ay, Əfsanə. Ay, mama. Az dədəmə qurban olum, nə oldu sana birdən-birə? Sancı doğruyur məni. Az ağrım ağrıyor. Ay, buram, buram. Ay. Mən görüm, nə qarram, az daha bir sədəmdə. Bu nə sancıdır, ha? Döz, ay, döz, qurban olum, döz. Ay, qaqar, qaqar. Ha, buralarda xəstəxanadan zaten bir şey var. Ne? Xəstəxana. Yox, bu kətə xəstəxana yoxdur. Nə olub ki mənim? Ən olacaq, arvad ölür, hə? Arvad ölür, hə? Bu digərdə bir xəstəxana yoxdur. Yox, xəstəxana yoxdur. Amma o biri kətdə bir xala var. Təbiyyatdan o zaman müalicə eləyir. Xəstəxanadan da yaxşıdır. Ha, az kətdədir. Nə bu yolla gəlir, düz o kəndə gedir. Elə burayla, ha? Bəli, elə bu yolla. Oğursan. Mənə bax. Bəlkə təmiş halvalarımızı çıxardaq gedək. Bir dəqiqə, yox. Sən bunu tək fikirləşdin. Ay, dada, sən kəlinəsən ki, də. Sən səni başım xarab yerə, ha? Ay, nəyə gedəyim? Tap da, tap. Nəyə gedəyim? Kəndin içində şalvarı çıxardın. Ha? Məlum burda, nəyə gedə? Yapışım da bu. Gəl, bunu kəsəm. Fariz üstə. Ha? Səndə mişar var. Mişar? Mişar? Ha, bu qonşu kətdə Rüstəm kişi var. Meşəbəyidə, onda 100% olar. Ha, Rüstəm, ha? Ha, çox sağ olun. Hələ, pürü də xidəliyək gələk. Oy, öldüm, ay, öldüm, öldüm. Bax, kuzum. Ay, ay. Aha. Nə də? İni, ini. Ay, ay. Ay, Əfsanə, al dədənə qurban olun. Nə oldu axı sana birdən-birə? Bilmirəm, ay, qiyas. Ay, qiyas. Sən çıx çölə, bəlkə barba söhbətidir. Ay, oz, ay. Dəqiq, buranı deyirdi. Bir qabaqla kevdi. Belə bir başqa adam görsək, yenə bir yabır oldu. Kim var? Tala! Bunlar bir dənə gəlsin, o da mən. Ay, Allah öldüm! Ay, ay. Sən əminsən?
Narahat olma. Mən sizin atılı gəlməyə qorxuram. Əşi, sən narahat olma. Mən necə arvadı sizlərim, kəsəcəm yanına. Yaxşı? Oy. Ay. Oy. Düzəldin Güzəyə? Hə, düzəldim. Tonda nə oturmuşuq? Dur, gedək dönəm. Gedək, yaxşı. Ay, hara yerisin? Necə düzəldim, mən zəhmət çəkmişəm. Oy, yaxşı da, yaxşı. Mən alıb dövdüm. Yox, yaxşıyam. Tibet davar, yaxşı. İzrəldən gəlib, sən bunu içməlisən. Yox, deyirəm, yaxşıyam, istəmirəm da. Yaxşıdır. Allah canınızı sağ eləsin. Allah sizdən razı olsun. Düzəldi. Şalvarlar apardılar ki. Ha? Bu nə fikir idi, Vəfa? Hansı ki, orada görmüşdüm bunu? Gələ, mən də baxım da. Cəhənnəm olundu, get mənə paltar yap, gel. Hərdən tapım, Bu kəndə bizi bir dənə adam görsə var, Heyf, döy qapını istə. Bunu da mən istəyim, mən istəyim. Sizdə iki dənə şalvar olar. Qaç! İncəl qiyat, bu oteldə də yeri yoxdur. Sən indi haradasan ki? Harada olacaq? Maşında. Maşında? Maşın. Deyirəm bəlkə maşın şov. Nə maşın şov? Dolamısan məni qiyas? Görmürsən ki, mən maşında səbrim çatmır. Ay, sənə qurban olum, burada nə var ki? Əlimi qoysan maşının üstünə, şov başlayır. Çox sağ ol, Qiyas müəllim. Əfsanə xanım sizin həyat yoldaşınızdır deyə oteldə qalsın. Mən sizə saxladığım deyə maşında. Vəbşi, sənə var, davay, sağ ol. Kim idi o, Qiyas? Bu müğənnə dostum yoxdur, Şakol. Baş beynim aparıb ki, məni şov biznesə sal. Sən ölməyəsən, elə bilməmişim. Heç kim yoxdur. Abidim. Paltarlar var da, geyinəkdə. Yox, mən giyinmirəm, yox. Necə giyinmirəm? Başqasın paltarını giyinləmirəm, gidə başqa yerə. Dükəndir bura, paltar seçəcəm sənə. Mən nəmin bu kimi paltarıdır? Anda onu geçəcəm. Vaxtınız var, götürmüş, nə edəcəm? Neyləsin, kap ayağını! Dayan! Dayan, dayan, kap ayağını! Allah, kap ayağını! Gidim sənə. Qaç, bura gəl, bura gəl, bura gəl. Gör nə vaxtı toy qutarıb. Və o kaseti göndər də. Qohum əqrəbə oturub səni gözdür axı. Hə? Göndərmisən? Havaz? Bax, sən Allah... Bu dəfə də məni aldatmayasan, hə? Hə? Deyən. Deyən görün. Deyən sən gəldilər. Gəldilər. Oy, sənə qurban olum, ay bana. Ay, bala. Bəli. Toyun diskisini gətirmisiniz? Nəyi? Verin, görüm. Bəli? Diskiyi. Toyun diskisi, xalan diskisi. Adamı deyə, nə deyil, boğulacaq, ver xalan diskisi. Heysin, elə görün, nədən? Qədər qarisdir, büyük bir xalan idi, o birisi onun deyil.
Ha, o diyor. Tez hele. Ay sağ ol. Ya ne diyor? Halanız gibi değil diyor da. Sağ ol Ayvalık. Hoşbaxt ol sizinle. Sağ olun. Gelin konağım olun. Canım canım. Yok biz o kadar disk vermeli. İşimiz çok değil. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Allah sizden razı olsun Ayvalık. Çok mübarek. Çok mübarek. Ay Allah. Ay Allah. Gelin hoş geldin. Sağ olun. Ayvalık. Ayvalık. Dur tez hele koş. Koş onu görün. Allah hoş sağ olun. Sübhan abi. Hay Allah sana kurban olayım. Sağ olun. Bakın görüm nece çıkın. Bağlayın buranı. Hadi oturacaksın. Durun gidin. Tutun o silahları. İki nefer idi diskü veren. İki nefer. Bala, sen bu toyu ahıra kimi çekmiştin? Koç. Yavaş, yandırın, özgü yandırın ha. Her şey yaxşı olacak. Cemile. Ona gelin sağlar. Ada baba çoktan gelmişsin. Gelirim balıkla gelirim. 15 dakika oradayım. Kabul. Ada esas cihaz aldınız. Yatak mebeli kalıp lüstra bile divan. Kabul. Yaxşı gel gel danışarı. Hadisi necə oldu? Hadisi. Ahirinci defa ben onu o ses Türkiye'den Yusuf'lerden gördüm. Çok güzeldi. Vətəndaş, mən o hadisəni demirəm, bu hadisədən danışım. Alxoşli xanım, alxoşli talidin. Çox sağ olun. Sayın birinişə davət elədiyiniz üçün çox sağ olun. O ki qaldı hadisəyə, məni heç nə yox. O törmüzdü, müftədi, qazdı, bundadır. Mən lülü döndəndə törmüz basmalıydı, o da basa bilmədi, məni heç nə yox. Basa bilmədin? Günah məndə də, hə? Balıqla, hə? Basanmədim, hə? Mən basdımı, sən döndərmədin. Ayıp değil, zaman bakır bize. Türettiğiniz emelden peşmansız. Ben peşmanım. Peşmansan ha? İç kimi? İç kimi peşmanım. Çok sağ olun. Düz dilim de. Gördüğünüz gibi avtomobili yüksek süratle idare etmek hiç kime hayır getirmeyip. Atalar böyle yerde çok güzel deyip. Sürme 100, yaşa 100. Sizinle ben edim. Aytekin Alkaslı. Saçtın pencereni. Efsane. Çok pis zamanıya gelip çıkmışım. Yunus Petra bak.
Bir şərxat yox şimdi. Açaram pəncərəni, şəriyər ki, ərin qiyas mənim oynaşım. Bax, o gördüyün maşında ərin alıb qoyub altıma. Nağaracaqsan. Ailəmizi datlayacaqsan, Əfsanə. Qiyas, aç pəncərəni. Əfsanə, vallah şərxat yox şimdi. Qiyas. Salam. İstəyirsiniz sizi şoka salın? Bu yolun sonundakı otel var. Yəqin ki, siz də ora gedirsiniz. Bax, həmin oteldə mən öz sevgilimlə görüşməliydim. Amma bizə nə dəxli var, xala qızı? Elə birbaşa sizə dəxli var. Bilirsiniz. Batırdınız. Deyin biləsiniz ki, əgər siz qabaqcadan özünüzü yer saxlatdırmamısınızsa, maşında qalmalı olacaqsınız. Çünki oteldə yer yoxdur. Sizə də anavızla xoş istirahətlər. Hə? Nə dedi onu? Ah, sürdü! Sən özünü mən onçurum ona baksana. Yox, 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 Ay müəllim, nə tərsiz, nə edirsən? Dolamısan məni. Qaydıram Bakıya. Bakıya? Ay müəllim, nə var ey Bakıda? Mən rayondayım, istəyirsiniz gəlin bura, burada rahat işimizi görək. Qiyas, bu neçə gündə məni başıma açmadığın oyun qalmayıb. Arvadımın qorxusuna gelib ona qabaqca yer tapa bilirsən qalmağa. Mən sizə maşını saxlayıbsan. Maşın sən də var, mən qaydıram Bakıya. Gəlirsən, gəl, gəlmirsən, belə cəhənnəmə gəl, qara göra gəl. Günü bugün gedib özümə bir dənə qəşək qapqara, turist tapıb sən də qal partiya partiya. Yaxşı, yaxşı, yaxşı. O görüm komandir nə deyir? Nə olur Bakıyas? Heç nə, heç nə. Yox, nəsə olub axı. Yanında o qədər yalansız çıxmışam əfsanə. Elə pisimə gəlir. Bu Türkiyədə iş gördüyüm adam yoxdur. Bir gecəlik Bakıya gəl. Mən də qorxuram ki, bunu başsız qoysam, bazadakı canavarlar qapa. Hə? Onda qayıdaq Bakıya qiyaz. Narahat olma, qayda. Nə var ki burada? Dədəmə qurban ol, əfsanə. Hamamdayam, çimib yatacam. Sən də işini tez qutar, gəl evə. Yaxşı? Yat, yat, Dinzel, yat, yat. Hə, durun, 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 getdik. Siz dəqiq gördünüz də bu otelə girdilər də, hə? Hə, xala, oteldədirlər. Gülüş yolları otaqdadırlar. Qutarı? Danışdığımız kimi, bir-bir gedək ki, bizi bir yerdə görməsinlər. Yaxşı, getdik. Biz, biz necə gedirik? Biz, tapdığı da yerində bilirsiniz, gedin özünüz. Külümüzü verin gedən gəl. Düş qabağıma, gəl dağımca. Necə idi Qiyas? Sevgidə həyəcan istəyirdi. Arvadı viyanda necə həyəcanlandırdım səni? Az qorxudan nə tərəm qundumsa da, az qal olğunumu daşaydım Eyman. Yaxşıda nə sən də yeməyəni yedim, doydumsa da, qalxaq otağa biz də bir gün görək. Bizim hesabı otağımıza yazdı. Reception-da dedilər ki, müəllim yaxınlaşıb sənədləri təqdim eləsin, qeydiyyatdan keçsin. Elə? Sən yeməyini yiyir rahat. Mən də qeydiyyatdan keçir gəlirəm. Xola, ay xola. Gəldilər otağa. Yox, deyək oturublar restorana yemək yiyirlər. Bəs siz niyə gəldiniz? Qalıb güdərdiniz də. Bu gidən gördüm. Xala, sən can, acından ürəyim gedir. Bir dənə nəsə zakaz edin, yemək yiyim, özümə gəlim, gedərik. Xala, sən canı, bu qarın qulun şeydir. Bu, mən pülüm yoxdur. Pülüm olsa, mən özüm alardım. Yaxşı, gəlin otağa yemək zakaz edin. Qız, gəlin burada belədim. Şüm, biz gedirsən. Narahat olmayın, 10 dəqiqə hazırdır. Buyurun, eşdirəm. Sal bir hediyat. Çox özür istəyirəm. 412-dən sifariş var. Hazır olan kimi xanımın şəxsi vəsiqəsində verin, qeydiyyat bitmişdi. Buyurun.
Aya. Bəli. Bu 412-ci otaq mənim otağım yandakı deyil. Bəli, bəli. Xala, çox üzr istəyirəm. O, siz deyirsiniz iş başında tutmaq. Biz onları konkret hansı vəziyyətdə tutsaq sizi qane edir? Ay, iki saat bundan qabaq hamamdan danışmadıq mı sən? Ay, mənim yenimi nə tərk etdin sən? Ay, yenə məni izləyirsən? Ha, güdürsən? Ay, heç mən bilmirəm, nə inirəm, mən başımı itirmişəm, mən səni qısqanıram, başa düşürsən, şübhələndirəm səndən. Mən sənə vəsiyyət edirəm, mən ölürsən, mənim bacımı xoşbaxt eləyərsən, söz ver, söz ver. Nə belə olmasa, kravat olmasa, mən sənə bacımı necə xoşbaxt edəyim? Öldürəcəm özümü. Sən ağır niyə mənə xəyanət edirsən? Niyə, niyə, niyə? Əfsanə, mən sənə xəyanət eləmirəm. Ha, niyə inanmırsan mı? Əslində, burada bir şey yoxdur. Gözümü balıqdan yox, qorxuram, yox. A, yanında danışmadın. A, bu otelədə işlə bağlı görüşə gəlmişəm. Otaqda da təkəm. Ay, balıqdan yox. İnanmırsan? Yox. İnanmırsan? Yox. İnanmırsan dur. Gece. Dur, gel hep oğlum. Gel. Yürü. Kıyas. Geldim, geldim. Çünkü bağışla. Kurban, zarfa döndürəcəyim məni, kurban. Ay, bacı, sən burdan gəlirsən. Keç. Bax, ey, bax, rahat bax. Yavaş, yavaş, yavaş. Gedəyə get, bax. Nədir, niyə inanmırsan ki? Telefonum orada qaldı, yev gətirim, gəlmə. Kiyas arvadım, məni öldürəcək. Yaxşı görmək, nə öldürəcək, nə danışırsan? Qorma, mən buradayım. Kiyas arvadın öz deyiri dağdan fəlləri gətirməyib bura. Nə danışırsan, qaç sən? Harada gördün ki onları? Doğu bir balkondanlarında çıxıb açacaqlar. Sən burada gözlə, mən qayıdıram. Əfsanə, tez ol aç qapını. Hanaz bu qoduqlar? Nə qodu? Ha? Qoduq axtarırdın. Tapa bildin ki, yaz. Ha? Qaş görüm, Hanaz. Ha, neftçilər de düş. Çatdı. Qoduqlar, mənim otağımda nə gəzsiniz, ha? Qiyas müəllim deyil, Qiyas müəllim elə biz də sizin yanınıza gəlirdik də. Müəllim, neçə gündür saxtarıq. Siz demədiniz axı, Musa rəngi sarı olsun, qırmızı olsun. Qalı boy! Qalı boy? Çox qeyd elə, qalı qeyd elə. Əfsana, ha? Ha, sən məni bunlara izlədirsən, ha? Sən ölmüşsən bunları doğrulacaqlar. Ha, belə yaxşı bilirəm, hanı qancıq, ha? O qancıq bacı öbür otaqda balkondadır. Ah! Əfsana! Ay, Əfsana! Gözlə!
aradan çıxardım, yaxşı? Öldürəcək. Ola, ola. Tamam, asla, yavaş yavaş. Ay dayı. Zibilə düşmüşü, kömək eləyərsən düşə. Maşını da yapan ama. Ver maşını da la. Ver, ver. Tüllənə biləcəksən. Buradan tüllənsə öləm. Gel, keçək o tarafa. Ora. Nə olar olar. Yavaş. Çılacağım səni, aç kapını. Gel, ola. Yavaş. Qorxma, tüllən. Tüllən lə. Tüllən tata. Tüllən, mən ha, gel, tüll. Hayır, hayır. Hayır, ne oldu? Ne oldu? Ne oldu? Ne oldu? Buradan sen ha, sağ ol, sağ ol. Kömeyle. Gel, gel, gel. Gel, gel, gel. Yavaş, yavaş, yavaş. Yavaş, yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Siz nə edəcəksiniz? Fəhlə baba yox, iş harda? Sizə nə orada? Sizi Allah yetirdi bilirsin. Hə, qovduqlar. Bura gəldim. Bir dəxə hələ olayım. Qoş, əgəs görüb. Bir dəxə olayım. Qoş, gəl olayım. Ha, bir. Bir öldüyüz. Bir daha. Bir öldüyüz. Ne derim sen? Ha! Ha! Sen elə bilirsən ki ha. Bizə xoşdur. Kənddən gəlib bir qarın çörəyə görə Bakının küçələrində. Onun qapısında yat, bunun qapısında yat. Ondan söz götür, bundan söz götür. Tözün torbağın içində axşama kimi it kimi işdə ki, nə var, nə var deməsinlər ki, filan kəs bacısını köçürtdü, amma ceyiz verə bilmədi. Cəmaatın nə vecinədir? Cəmaatın vecinədir ki, ya? Bu yetimin balası o pulu hardan tapacaq? Orda alacaq, uğurluq eləyəcək. Qanamaya nə var? Mən sizi də qanamıram, bir müəllim. Sizin pülünüz çox daxil. Pül gözünüzü tutub. Elə bilirsən ki, hər şey eləyə bilərsən. Bilərsən, onu da vür. Vür də. Nə dilim sən? İstirsən məni, onlarda günah yoxdur. Mən məcbur eləmişdim ki, səni gütsünlər. Nədir? Nə baxırsan? Hansısa yoldan keçənə görə qoymalıydım ki, ailəm dağılsın. Gül kimi halal arvadımı qoymuşsan evdə, düşmüsən kiminsə dalıyca. Abşi, bilirsən nə var? Sənin kimi ər mənə lazım deyil. Get, o sən, o da sənin sevgilin. Əfsanə, ay Əfsanə. Əfsanə. Nədir qiyas? Əfsanə. Dədənə qurban ol, mən bağışdı. Hələ, sən də bundan sonra mənim bacımı alırsan, al. Almışsan cəhənnəm al. Yoxdur imkanım, cehiz zat yoxdur. Ay balıq oğlan, sən mənə nə vaxt dedin cehiz verəmirəm, mən sənə dirədim. Alıram balıq oğlan, niyə almıram? Cehiz verəmirsən, çöldə qalmırıq ki. Bir təhə dolanarıq. Əsas odur, xoşbəxt olaq. Balıq oğlan. Thank you.
mən sənin bacını aldım. Hə, çox sağ ol. Amma zarafat zarafat cehizi fırlatdın. Baladan gödün olmadı da, olsaydı alardı da. Qızların yanında nə qalışırsan. Amma mənim də bir şərtim var. Haydi. Görürəm ki, sən də mənim bacımı sevirsən. Xoşbəxt olun. Çox sağ ol. Mən də cehiz verməyəcəm ha. Sən necə, mən də elə. Necəyəm cehiz verməyəcəm ki? Sən malim ona niyə qatırsan ki? Ha? Ha, sən gözün qabağında olmadı bütün hadisələr. Hayıf ki, qızlar buradadır. Sən bir dənə ağır söz deyərdim, amma yer idi. De, baloğla. Hələ həmişə deyirsən ki, deyəcəm. De. Deyim. De. Ha, mən səni çox istəyirəm. Sən mənim qardaşıysam. Allah. Allah, iki başlı qohum oldu, hələ. Çox. Allah, xoşbəxtlik bəyəm, cehizlə bəyəm. Bir ne güzel aile oldu. Saç ömrüme. Gülsün o güneş gözledin her an. Ömrümün tek bezeyi sensen. Senin için yaşayırım ben. Ömrüm yollarına serildi gel. Değişti hayatımın rengi, əvəz edilməzim sənsən. Gözler, beni gözler. Her şey